ոստիկանների եւ քաղաքացիների մասնակցությամբ այս հատվածում ինչպես տեսնում եք այստեղ արդեն բախումներ են Ermənistanın baş naziri Nikol Paşinyan bu gün Zəngəzur vilayətinə səfər edib. Vilayətin yerli sakinləri isə yolu kəsiblər. Onlar Paşinyanı sünikə buraxmaq istəməyiblər. Görüsün meri Paşinyanın yolunu kəsməyə çağırmış, bundan sonra isə onu polis saxlamışdır. Yolda isə polislə yerli sakinlər arasında toqquşma baş verib. Paşinyan isə sünikə helikopterlə gəlib. Burada isə başqa bir sürprizlə qarşılaşıb. Kilisənin keşişi ona salam verməyib və kilisədən qovub.